yol nəqliyyat hasarının artması və avtomobillərdə tez-tez texniki problemlərin yaranması ondan xəbər verir ki, sürücülər qış tədarükünü vaxtında görməlidirlər. Avtomobillərin qışa hazırlanması üçün ilk növbədə şinlərə diqqət yetirmək lazımdır. Belə ki, qış mövsümündə baş verən qəzalar əsasən şinlərdən qaynaqlanır. Rezin qarışıq şinlərdən istifadə etmək lazımdır ki, sürüşmə az olsun da, yerimə yaxşı olsun. Elə bil ki, kapron təkərlərdə sürüşmə çox olur da. Əgər gedib tormoz verəndə başlayır maşın oynamağa, çeyləməğa, fırlanmağa. Amma rezin qarışıq təkərlər tutur da. Sürücülərin nəzərinə ki, dördünü də eyni vəziyyətdə salmaq lazımdır ki, bu hadisələr baş vermək, təhlükəsiz hallarını nəzər almaq lazımdır. Avtomobilin elektrik təchizatına gəldikdə isə burada akkumulyatorların həll edici rolunu danmaq olmaz. Odur ki, akkumulyatorların enerji sərfiyyatı diqqət mərkəzində saxlanmalıdır. Bununla yanaşı, qışda havada nisbi rütubət daha çox olduğundan alışdırıcı şamlara və yüksək gərginlikli naqillərə diqqət yetirilməlidir. Həmçinin avtomobilin qızdırıcı sistemi də texniki nəzarətdən keçməlidir. Mütəxəssislər qış mövsümündə avtomobilin mühərrik yağının və soyuducu mayesində dəyişdirilməsini məsləhət görürlər. Yayda qalın yağ tökülür. Yağlanması üçün istiliyə görə. Qışda, məsələn, duru olmalıdır səhər-səhər xodlanmasına, yəni ki, simentasiyası rahat işləməsinə görə, yəni ki, yağlanma sistemi qışda dəyişilməlidir duru yağlara, yayda dəyişilməlidir, məsələn, qatı yağlara. Antivirus da su ilə işləyən maşında birinci növbədə paslanma olur. Həm də ki, yayda çox adam şılanq-çırlan kimi su tökür ki, fikir yoxdur, qışda dəyişərəm. Qışda da antivirusun əsas məqsədi dondurmasın. Ona görə də vaxt itirmədən avtomobilinizi qışa hazırlamağa çalışın. Unutmayın ki, bununla siz həm özünüzün, həm də başqalarının təhlükəsizliyini təmin etmiş olarsınız.